Mədinə, mikrofonu götür kızım oradan. Sənin adın Mahizərdir. Mahizər xanım və Mədinə. Mahizər, Turanə, sənin keçmiş qaynanandı da. Mədinə də qızındı. Cəmat, mən reklamda burada yox idim. Mədinə ilə Turanə görüşdülərmi, yoxsa yox? Görüşmədilər. 5 ildir görmürsən onu. 5 ildir. 5 ildir görmədiyin qızın gəldi oturdu, amma sən görüşmədin Turanə. İstəsəydi bəri gələrdi. Bəli. Turanə bax, Orxanı anası 3 yaşından atıb gedib. Bilmirik, atıb, qoyub gedib, başına nə gəlib, indi araşdırıram. Yeri gəlmişkən bir daha söyləyirəm, Şərqiyə, Şərqiyə idi də eləmi Orxan? Şövqiyə. Bəşirova Şövqiyə İskəndər qızı, 78-ci ildən. Zövlə kəndindən, Lənkəranın Zövlə kəndi, xahiş edirəm, mənə baxırsınızsa, əlaqə saxlayın. Adam gəlib heç üzünü görmədiyi anasını axtarmağa. 10 yaşına qədər bu qız sənin yanında olub da, necə qalxıb gəlib, balandan otur darıxmamışdın? Gəlib də, ən azı bura qədər də. Gəlib dursun da, mən də durum, o da dursun. Mikrofona de. Mikrofona de, de sözün mikrofona de. Sözü mikrofona denəndə, nə dedinsə mikrofona dedə, Turanə. Deyirəm, gəldi oradan bəri, o isə çönmədi, o tərəfə getdi, nənəsindən getdi. Hara getməli idi bəs? Hara getməli idi o uşaq? Çox nifrət yarandı, amma qarşına önce maa yaxın gəlmiş. Mən nə edeyim ona? Nə tər edeyim? O sənin qızın deyə, Turanə. Olsun da, mənim qızım. Nə edeyim, nifrət yarandı, amma yaxın gəlmiş, mən nə edeyim ona? Sən heç addım attın mı ki ona qarşı? Mən ayağa dururam. Gəlmə, mən səninlə görüşmək istəmirəm. Onu görsən mi? Gəlmək istəmirəm. Mən neyim? Mikrofon oynatma, lütfən. Mən özüm alçatmaq istəmirəm. Balanın qarşısında? Bəli. Övladın qarşısında alçalmaq? Övladın qarşısında bu nə sözdür? Ay, siz ən deyil, gəlmirəm. O uşaq da anlamaya bilər, düşünməyə bilər, ona nəsə deyilmiş ola bilər. Amma siz bir ana olaraq ilk addımı siz atmalısınız. Siz ana olaraq Hakim özür istəyirəm, evlat elə öyrədilib ki, evlat özünü yaşına uyğun, nə evlat kimi aparmır özünü, özünü böyük kimi aparır. Zaur, elə deyil, sən tezdə elə deyil. Öyrədilib. Mən Zaur, sən onların işinə qarışma, o ana bala işinə sən qarışma. O onların işidir, o onların işidir, sən onlara qarışma. Zaur, hələ bilmək olmaz nələr baş verəcək, nələr olacaqdır. Sən hələ ki onların işinə qarışma, Günan, məncə qarışma. Mən belə düşünürəm ki, qarışmayasan. Çünki Turanə qalxır ayağa, deyir ki, görsən mənə deyir yaxın gəlmə günə. Bala deyir o. 5 ildir görmürsən bu qızı. Deyir yaxın gəlmə. Nə qarmalıya? Gəlmə deyə gəlmə də o. Neyini? O da düz eləmir. Amma yenə də siz ana olaraq... Özü bilər. Nənəsi deyir ona... getmə getmir. Otur otur. Dur mən... durur. Mənim mən nəyimə lazımdır? Mən... Durum nə deyim özümü öldürüm. O uşaqdır. Mən... Amma uşaq, o uşaq da uşaq fikirləşməlidir ki, anası var qarşısında. Zahar müəllim, Ailə Məcəlləsində qanunvericiliyimizdə də birbaşa göstərilir ki, valideynlər... Başlayın, mən üzr istəyirəm, mən bu qızın işinə qarışıram. O oğlu 3 yaşından anası görmür. O qız 10 yaşından anasının yanında olubdu. İndi bunu qoyaq müzakirəyə. Görək, orada onun da anası günahkardır, bu da günahkardır. Ancaq övlad anasını heç vaxt atmamalıdır. 3 yaşından anasını görmür. 10 yaşına qədər ananın yanında olmasan. Heç, hər şeyin qoyaq bir qırağa, durub gəlib ananla sən görüşməliydin. Ananla görüşməliydin. Onda ham anan qınayardı ki, sən övlədinə pis baxmısan. Sən söz, sən danışma. Mənim... Sən söz, sən danışma. O niyə danışmasın? Niyə? Zaur bəy. Xeyr, Zaur bəy, bir dəqiqə, bir dəqiqə, axşamınız xeyr. Azərbaycanda heç kimim yoxdur, Allah şahiddir. Bıçaqdan əlimdə tutar yoxdur, iki oğlum var. Canımı geri qoydum, oğlanlarımı vermədim. Bugün də cavanam, and ol Allaha, üzr istəyirəm, dönə-dönə üzr istəyirəm. Evlilik də təklif edilir. Demişəm, iki igid, iki aslan döydürəm. Ona görə də buradayam. Xeyr, o oğlandan milyon dənədir. Evlad... Hər anıya Allah vermir. Dünyanın ən vaxta var anasıyam, Allah qoşa oğul verir. Şükür Allaha. Fikirlər fərqlidir. Ana zəlil olar, evladını atmaz. Zahir müəllim. Hər əlin özün. Şey var, başa düşdüm.
qanunvericiliyimizdə də birbaşa göstərilibdir ki, hər iki valideynin borcudur ki, övladı sağlam böyütsünlər, başa çatdırsınlar. Bunu həm dövlətimiz, həm qanunvericiliyimiz bunu bu qaydada tənzimləyir ki, valideynin borcudur. Bəli. Birbaşa Turanə, borc kimi göstərir. Bax indi Turanə onu yaxın getmədi. Necə qəbul elədiniz? Bax bir valideynlər kimi. Bir, mikrofona zəhmət olmasa, orada var mikrofon. Hər ikisi qınanır. Ana da addım atmalı idi, bala da. Mikrofonu götür ana. Mən də iki övlad böyütmüşəm. Mənim uşaqlarım heç vaxt mənə qarşı nə cavab qaytarmayıb. Həmişə də yanımda olub, yeri gəlib, atası laf belə mənə acıqlanır da. Günahkar da mən olmuşam. Yenə mənim uşağım mənim tərəfimi saxlayıbdır. Olmaz. Övlətlər ananı atmamalıdır. İnanın 9 ay o qadın onun qarnında saxlayıb əziyyət çəkibdir. Anam, ata ana olanda ata qanı qədir bilir. Mənim anam vaxtında mənə baxsaydı mən ona. Sənin anan sənə baxıbdır. Sənə dil qoyublar, öyrədiblər. Mənim. Hardı getdi? Başqa söz deyir. Xanım, sizdən xahiş edirəm, hərə öz sözünü danışsın. Heç kim mənim evimdə, mənim ailəmdə olmuyub. Sən görə bilməzsən axı. Sən mənim evimdə olmuyursan. O ana olsaydı, bu uşaq onun qabağına yürərdi. Ha, nə olsun? Ha, nə olsun? Ey, mən... Mikrofon var orada. Bu niyə atıb? Bu niyə atıb? Mikrofon var. Ondan soruşun, nə yaxşısın balalarını? O, ondan niyə ayrılıb? Bax, kim? Bax, sən ondan niyə ayrılıb? Mənim oğlum ayrılmadı o. Mən çıxartdım onu evdən. Niyə çıxartdın? Sən çıxartdın. Açıqla. Açıqla. Mən çıxartmışam. Açıqla. Açıqlayıram ki, ama... Xoşuma gəlməyən hərəkətlərimi. Xoşuna gəlməyən nə hərəkət elibdi? Hamı dedi. Pis idi, niyə alırdın oğlanı? Pis idi, niyə alırdın oğlanı? O sənin evinə gələndə tərbiyəli olub. Sənin evinə gələndən sonra pozulub. Pis idi, niyə alırdın oğlanı? Cavab ver. Pis idi, niyə alırdın oğlanı? Mən onu alanda pis idi, yaxşı idi, onu mən bilərəm. Hə, bildin, aldın. Orada nə oldu? Sənin evinə gələndən sonra körlanıbdı. Ax xanım, xahiş edirəm. Sözünü dedi. Körlanmasın. Niyə körlanırdı, niyə? Nədən ötəri? Mikrofonu götür, mikrofonu götür. Bir dəqiqə, sən kiri. Sən kiri. Alıb tərbiyəni gətirirlər, sonradan bu qız əxlaqsızdır, bu qız oğrudur. Oğruydu, niyə araşdırmırdın? Qızdı, niyə araşdırmalıydı? Oğruydu? Gətdi, qıdı qoltuğuna, apardı xalqı. Kim ona deyir oğrudu? Elinə çıxartmırsan, niyə çıxartmırsan? Tərbiyə verir. Sən danışma, qoy mən oradan sağlayayım. Sən mən oğru demişəm. Tərbiyə verədim. Turanə danış da, kim danış. Deyil? Turanə danış da, sən niyə danışmırsan? Məsəl çək. Anasan. O məsəl. Çıx, sən evə gəl. O nədir? Mən sənə orada demişəm. Yo, yo, yo. Mən sənə ayrı pis sözlər demişəm. Yo, yo. Səni doğulsan iki uşaq üzr istəyirəm hanınıza. İki uşağının hər gün 40-ın çıxana qədər sən bunlar qal. Qalanını gətirmişəm. Düzünü de dadanın qızsan sən. Bəli. Eləmişəm. Eləyib. Buy Allah. Paltarını yumuşam, uşağını çimizdirmişəm, açmışam. Bələmişəm, bəlif yanına qoymuşam ki, yedizir. Elə olmuşsa, de yüzümə, bax bu dümək. Ya, ya, niyə? Doğulubdur. Olubdur. Bəs niyə getmirsən oradan? Sən niyə qaçırsan oradan? Niyə çıxdın, getdin? Yox, dayıcı çıxmışam mən oradan. Onun da oğlu ailə qurub, mən də ailə qurmuşam. Aa, nə oldu? Mən çıxdım, ben niyə? Niyə çıxırsan? Niyə? Ac qaldın, çırpaq qaldın, öküz qaldın. Yoxsa səni saymadılar, səni adam yerinə qoymadılar. Hər hara olub, mən şoxdayam, aparmışam toya, nişana, hara gəldi? Hansı toya getmişəm? Hansına getmişəm? Toya getmədiyinə görə çıxmışsan, evdən Turana. Getmədə toya, nə olar ki? Yox, Azər, qadan ürəyimə gəlsin. Getməyib toya. Toy şəkillərini də gətirmişəm. Varmı o şəkillər bizdə? Get, get sunkanı gətir. Get, gətir bunu. Get, gətir sunkanı. O toya get. İki dənə sunkanı gətir, hamısı gedən olur. Mən olanı deyirəm. Bir iki üç dənəsi qalıb gətirmişəm. Sənin orada nə pis günün olub bəs? Allahımıza and olsun, zar, sağ qurban olmay bala. Olmuyor. Xahiş eləyirəm səndən, balan kimi. Zar məlum, mən bura... Buyur anam, buyur, danış, danış. O qızın atası da səndən yaxşı. 81. Danış anam, danış. Sağ qurban ol. Mən pis adamam. Mən lap belə, lap pis adamam. Oğlum da pisdir. Mən şüphedim. Xahiş eləyirəm, bir adam, beş adam, üç adam gedin kəndə. Kəndimizə gedin. Kəndin başından düşün ayağına, ayağından da düşün başına qədər. Deyin görək, bizim ailəmizdə bir dənə pirçeniya olubdu mu? Olubdu mu? Dindirəndə de, telefonla danışmışam, mama deyəndə demişəm can. Elə olmuyub de. Səhv deyir. Yox, düz deyir. Demişəm can mama, nədir qadan qalım, ay bala, işləyirdim şəhərdə.
oradan alırdım, su kararı doldururdum, avtobusa verirdim. Derdim koy yesinler. İçine de pul ne kadar koyurdum. Yalan değil. Sebep ne de sebep? Bundan ölmez kalamak geçmeyeyim. Allah elemesin, ne hele deyse. Bunu alalım sana. Bayanlarımın kabarına bak benim. Ben bu uşakları ne kabarına böğdürem ey. Sürüne sürüne böğütmüşem. O lehlerin içinde. Ben bir sapanda bir tapmamışam. O gidip kes çekir. O utanmır kızarmış. Hiç kes çekmemişim. Hani ben kim çeksin çeki. Akşam o uşak oğlu. Bunun kardeşi. Bizi yaradan hak uşak ölmüştü. Bunu belə, o mən uşaq istəyirəm, orası kimsən deyəndə, uşaq şoka düşdü. Bəs bu da ikinci dəfə ailə qurub, gəlib ki, mən növbəti dəfə ana olmaq istəyirəm. Mən də günəm bilmişəm. Mən də deyirəm ki, yaxşı, ana olmaq istəyirsənsə, iki dənə balan var, ona nətər analıq elədin ki, təzə. Onda nə üzdən gəlib bura? Ana olmaqdan ötürü. Day, mənim sözüm yoxdur. O xanımın dedikləri əgər həqiqətdirsə, bura o özü günəm, o bura nə üzdən gəlib?